Azərbaycan Macaristanla Qarabağda birgə müəssisələr yaratmaq istəyir. Bunu Azərbaycan və Macaristan arasında İqtisadi Əməkdaşlıq üzrə birgə komissiyanın 8-ci iclasından sonra təşkil edilən brifinqdə komissiyanın Azərbaycan tərəfindən həmsədri Nazir Sahil Babayev bildirib. Nazir eyni zamanda macarlarla iqtisadi əlaqələrin genişləndirməsi istiqamətində atılacaq addımlardan söz açıb. Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto isə yeni investisiya əlaqələrindən danışıb. Hazırda Macaristan şirkəti həm Azəri Çıraq Günəşli, həm də Bakı Tiblisi Ceyhan kimi layihələrin səhmdarlarından birinə çevrilib. Bunu Azərbaycan və Macaristan hökumətləri arasında İqtisadi Əməkdaşlıq üzrə Birgə Komissiyanın 8-ci iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi. Macaristanın Azərbaycandan təbii qaz almaqla bağlı da marağını ifadə etdiyini deyən Nazir qeyd etdi ki, bunun üçün Cənub Qaz Dəhlizinin infrastrukturu genişləndirilməlidir. Burada əsas infrastruktur məsələsidir. Ya yeni infrastruktur yaradılmalıdır, ya da Bolqarıstan və Rumıniyadakı qaz xətləri ilə əlavə qaz nəql edilməlidir. Danışıqların ana xətti bu istiqamətdədir. Hər iki tərəfin niyyəti var. Macaristan şirkətini Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin bərpasında iştirakiyə dəvət edən Sahil Babayev, istəyimiz Qarabağda birgə müəssisələrin yaradılmasıdır, deyə qeyd etdi. Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto öz növbəsində macar şirkətlərinin Qarabağın bərpasına dəstək verməyə hazır olduğunu vurguladı. Bizim şirkətlər Qarabağdakı imkanları araşdırır. Şirkətlər texniki və maliyyə cəhətdən bərpa işlərində iştirakə hazırdır. Biz də hökumət olaraq bu şirkətlərə siyasi dəstək verməyə hazırıq. Enerji, nəqliyyat, kənd təsərrüfatı sayəsində bu ərazilərdə əməkdaşlıq üçün imkanlar var. İki ölkə arasında iqtisadi əlaqələr inkişaf edir. Macaristanın Exim Bankı Azərbaycana 120 milyon dollar məbləğində kredit xətti açıb. İri şirkətlərimiz Azərbaycan iqtisadiyyatına sərmayə qoyublar. O cümlədən neft yataqlarının işlənməsində iştirak ediblər. Hazırda əsas məsələ Qarabağın minalardan təmizlənməsi, infrastrukturun yaradılmasıdır. Macaristanın istəyi həmin infrastrukturun yaradılmasında iştirak etməklə bağlıdır. Həm avtomobil, həm dəmir yollarının çəkilməsi, enerji infrastrukturunun formalaşdırılması ilə bağlı Macar tərəfi marağını ifadə edib. Maliyyələşdirmə barədə təkliflərini bildirib. Macaristanın Exim Bankı bu işlərə vəsait ayırmaq istəyir. Sahil Babayev Budapeştdə Azərbaycan Dili və Mədəniyyət Mərkəzinin yaradılmasının qərarı alındığını da əlavə etdi. Son bir ildə Azərbaycandan Macaristana ixracın təqribən 67% artdığını vurğulayan Nazir hesab edir ki, iki ölkə arasında ticarət dövriyyəsinin dəyəri potensialdan azdır. Sahil Babayevin fikrincə, ötən il Azərbaycanın Macaristandan idxalının dəyəri isə 30-35 milyon dollar olub. Bu rəqəmin artırılması üçün imkanlar var.